ən baxımlı kanalda, yəni ATV-də yeni mət bəxt verilişi başlayır. Yemək bişirməyə bacarırsın? Onda yarışa dəvət eləyirik. Bizə oğul, qaynana, gəlindən ibarət 32 ailə lazımdır. Ailələr komanda şəklində yarışacaqlar. Müxtəlif hədiyyələr, dəyərli mükafatlar sizi gözləyir. 10 ayın sonunda qalib olan ailə avtomobil qazanacaq. Ərzaq dolu avtomobil qazanacaq. İştirak eləmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlayın və qeydiyyatdan keçin.